Bəli, keçən səfər Dünya Çempionatına gedəndə mən 1 e, ay idi ki, əskər idim. Hal-hazırda 1 ay qalıb qurtarmağım əskəri. E, və bir Azərbaycan əskəri olaraq e, qürur duyuram ki, e, ölkəmizə həm bir əsgər kimi, həm də bir idmançı kimi medal e, gətirirəm bütün e, Azərbaycan xalqına Rəhber Prezident başda olmaqla bu qələbəmi həsr edirəm. Yunan Roma gülləşi üzrə yığmamızın üzvü Qızıl medal qazanmış Rəsul Cunaev deyir ki, Macar gülətcisi ilə görüş onun üçün revanş xarakteri daşıyıb. Final görüşüm e, Macar idmançısı ilə, Macar idmançısı ilə ində qədər 4 dəfə qarşılaşmışdıq. 2 dəfə mən almışdım, 2 dəfə o e, və O, o məni Bakıda keçən səfər udmuşdu və bu, bu mənim üçün revanş oldu. Eee, macar e, idmançısının ilk o, ilk e, isə də 4 xal aldım e, və müdafiə çəkildim çünki yarış qabaq xəstələnmişdim, nəfəsim e, çatmırdı. Eee və e, öz vətənimizdə olan qızıl medalı e, başqa ölkəyə göndərmək fikrinə də değildim və bunun nail oldum. Sunayev qələbəsində əməyi olan hər kəsə öz təşəkkürümü çatdırıb. Qələbə qazanmağa əməyi olan bütün insanlara ə, başda Milli Olimpiya Komitəsi, ə, İdman Nazirliyi, Güləş Federasiyası, Neftçi İdman Klubu olmaqla ə, və ən öncəsi cənab prezidentin bizə yaratdığı bu ə, şəraitlə ə, ancaq bizim Azərbaycana qələbə yaraşır və sevinirəm ki, birinci Avropa oyunlarının birinci qızıl medalı vətənimizə gətirdim.